Bəli, xalqım, əziz Azərbaycanlılar, bu gün sizə 2 dənə, 2 dənə nazirinmi deyim, yüksək məmurunmu deyim, onların arasında olan savaştan danışacağam. Deməli belə, yaxın oturun. Əvvəlzü dem edim ki, bilirsiniz ki, Azərbaycanda məmurlar ya gedib faşa ailədən, Əliyevlərdən, ya Paşayevlərdən bir qadın almasın qabağa getmək üçün, yəni yüksək vəzifəyə, nazir vəzifəsinə təyin olmaq üçün Ya da çəy erməni olmasın. Bu gün sizə elə hər kisindən danışacağam. Deməli, Azərbaycan Respublikasının Müdafiə Nazirinin baş qərargah rəisi, qardaşı Ermənistanda general olan Nəcmiiddin Sadıqov və ə, Mehriban Əliyevanın yaxın qohumuna olan xalası qızının belə deyim, alanın dövlət xərətin rəisi Elçin Qulev ilə arasında olan ə, bu savaqdan danışacağam. Deməli, savaş nədən ibarətdir, dostlar? Demək belə. Elçin Quliyev bir neçə il bundan qabaq müdafiə naziri, hətta indi də elə bir söhbət var ki, müdafiə naziri olmaq istəyir və həmin bilirsiniz, son günlərdə Azərbaycan Qazaq istiqamətində, xüsusən də Desxanın, bəli, Desxanın əsgərləri belə deyim, də bir neçə şəhid verdik biz. Bunun da səbəbi bilirsinizmi nəymiş? Həmin bu şərəfsiz məmurlarımız, xüsusən də bizim baş qərargah rəisini olan Nəcmiəddin Sadıqov. Bəli, həmin əsgərlər dostlar, gülməli deyil bu, bu vəziyyət çox ciddi bir vəziyyətdir. Həmin deməli, əsgərlərə belə deyim də öldürən elə məs Nəcmiəddin Sadıqovdur. Cə hansı ki, qardaşı vasitəsilə Erməni ordusuna köməkləyib, hətta taktiki texniki sirlər də verib nə bilm nələr nələr eləyib və bu gün son bir ayda artıq biz ə, belə 4-5 dövlət sərarxadətinin 4-5 əskərini biz şəhid verdik. İndi orada qeyri-müəyyən səbəbdən də ölən əskərlər oldu. Və sözsüz ki, bunun da səbəbi var. Yəni səbəbi ondan belədir ki, Nəzməddin Sadıqov buların arasında axı Elçinqulovdan buların münasibəti şey münasibətləri pis vəziyyətdə də axı. İstəmir Nəzməddin Sadıqov istəmir ə, Elçin Quliyev müdafiə naziri olsun. Baxmayaraq ki, Elçin Quliyevin müdafiə naziri olmasını Mehriban Əliyeva istəyirmiş. İndi sözsiz ki, bunların başında Putin də durub, yəqin ki, onun da göstərişi var. Yəni vəziyyət belədir, dostlar. Baxın, iki dənə məmur arasında baş verən bu söhbətlərə görə ortada bizim gənc uşaqlarımız biz deyəndə ki, bu şərəfsizlər Ermənidir, bunlar ancaq özlərini fikirləşirlər. Ay millət, ayağa qalxmaq lazımdır. Sabah sənin də övladın bu şərəfsizlərin qurbanı olacaq. Yəni biz belə deyim də boşu-boşuna şəhid itiririk bu şərəfsizlərin ucubatından. Dostlar, Azərbaycan xalqı, həmin bu Elçin Quliyevdən baş qərəgərləsi Nəcəmdin Sadıqov arasında bu olan müharibiyə görə biz Azərbaycan ordusunda artıq son aylarda maksimum dərəcədə belə deyim də inanılmaz bir səviyyədə biz əstəritsinə yol veririk. Hamsı da bax bu şərəfsiz iki dənə şərəfsiz nəmir arasında olan bu müharibəyə görə. Paylaşın dostlar, paylaşın, hər kəs bilsin. Hər kəs bu dövlət sərarxidmətinin rəisi şərəfsiz Elçin Quliyev, hansı ki, Mehrban Əliyevənin faşar vadını alıb adam olan bu səviyyədə dəstxar rəisi vəzifəsinə gəlməyə gələn və qardaşı Ermənistanda general olan Nəzməddin Sadıqov, bizim baş gələcək rəisimiz. Bunları ay millət, bunları ölkədən qovmaq lazımdır. And olsun Allah, bunlar Azərbaycanda bir dənə gənc qoymayacaq, hamını məhv eləyəcəklər. Əskerlikdə bir dənə gənc qoymayacaqlar bu şərəfsizlər.